Moskvanın Basman rayon məhkəməsi Krokus City Hall'da terror aktı törətməkdə ittiham olunan 4 nəfərin həbs müddətini avqustun 22-sinə dək uzadıb. Məhkəmə təqsirləndirilən həmin şəxslər barəsində istintaqın aparılması üçün vəsatətləri qəbul edib. Xatırladaq ki, martın 22-sində baş verən terror aktı nəticəsində 145 nəfər ölüb, 550 nəfərdən çox insansa yaralanıb. Terror aktı ilə bağlı ümumilikdə 9 nəfər həbs edilib.